sizlerle Brawl Stars oynayacak ve bir iki günde video gelmeyir. Ona göre yeni bir video yapacağım. Kanalıma da tek olan 200 abone olun. Bana da abone olun. Emil Aliyev yani. Like atın. Ve sizinle biz bugün Star Ezesi açacağız. Ve oyun oynayacağız. Ve like atsanız çoxlu Brawl Stars ve yorum yazın hansı oynayın, hansı oynayın, hansı konsept tapasın gəlir. Şimdi ve kostüm var ha benim elimdeki o. Elə bir 99 bir maç baxaq. Baxın necə oynayıram və onda neçə puan verəcəksiniz yoruma gəlin və yorumda deyin mənə və sizə mən klan videosu klana daxil olub bizi dəstəkləyin. Üzücü hesab edeyim, burnum biraz öz xəstəyəm ha. Onu çox video gəlmədik. Ay aldı. Əsəbləşdim lan. Sen kalmışsan brok. Ay düzdük dostlar. Ama yine de kalmışsın. Sağ olun. Gelen sebep görmedik.